Azərbaycanda bu il rekord səviyyədə 700 bal toplayan abituriyent olub. Paytaxt sakinlərindən Azərbaycan təhsili barədə soruşduq. Görək, onlar bu barədə nə düşünürlər? Tanışlarınızdan universitetə daxil olanlar var mı? Bəli, mənim ikinci evladım bu il tələbə adını qazandı, Azərbaycan Texniki Universitetinə qəbul oldu. Elə bu öz arzusu idi ki, bu universitetdə təhsil alsın. Şükür Allaha ki, arzularımız reallaşdı və universitetə daxil oldu. Var, iş var. Oğlum da Texniki Universitetə qəbul olub. Gəlmiş indi qəbul komissiyasında sənədlərin verir. Hansı fakültə? Hansı fakültə? Ziyaz Qarma mühəndisliyi. Ziyaz Qarma mühəndisliyi. Hesab olunan? 280. Bəli, qızım qəbul olur. Hansı vəsit? Bakı Dövlət Politexnik Üniversiteti. Hesab olunan? 274 bal. Var, bəli. Bəli. Kimlər? Yaxın qohumumdur, 400 bal toplayıb, İqtisad Universitetinə daxil olub. Texniki Universitetə maşın mühəndisidir, 215 balını. Özü daxil olmuşsunuz. Tanışlarınızda universitetə qəbul olanlar var mı bu il? Özümü qəbul olmuşum. Hansı universitet? Texniki Universitet. Hansı fakültə? Yerüstü nəqliyyat vasitəsi. Hesab alınan? 126. Çox təəssüf ki, bu il yoxdur. Yəni, daxil olanlar daxil olurlar, keçən illərdir.